Qar. 3 gün sonra Bakının səliqəsindən əsər alamət qalmamışdı. Təzə tikilən binalardan neçə fəhlə yığılmış, qum və sement topaları şəhərin üstündə uçuşub mərkəzi küçələrə tökülmüş, böyük ağaclar bahalı maşınların üstünə yığılmış və mərkəzdəki bahalı geyim dükanlarının şüşə vitrinləri küləyə tab gətirməyib, çirik-çirik olmuşdu. Alimlər nəsə danışır və Bakının tarixində belə küləyin olmadığını bildirirdilər. Amma külək yavaş-yavaş sakitləşir və havada ara bir kiçik qar dənələri gözə dəyirdi. Qan onun yarasını sonuncu dəfə yoxlayanda artıq laxtalanmış və laxtanın özü də sovruluq itmişdi onun ləşələri arasında. 2 gün əvvəl qan olan hissədən indi yeni kiçik ləşələr çıxdı. Nəz istəyirdim Mələy evdən çıxartmaq, artıq külək də yoxdur. Yəqin səhər uça bilərdi artıq öz evinə. Məni sonuncu dəfə qucaqlayıb, gürümsəyib uça bilərdi gəldiyi yerə. Amma heç olmasa bircə dəfə onu küçəyə çıxara bilsəydim. Bircə dəfə onunla Bakının parklarını, dənizkənarını gəzə bilsəydim. Ona ən bahalı restoranda süd alardım. Onu ən hündür binanın damında Başkını göstərərdim, ya da nəyinə lazımdı ki. O külçə bilir, amma onu avtobusa mindirərdim. Onunla metroyə düşərdim, insanları göstərərdim. Onu Park Sinemada filma aparardım. Amma onun qanadları, onun qanadlarını görən cəmat hər şeyi anlayırdı. Otaqda bir xeyli oyan bu yana gəzib sononda qərar verdim. Gedirik gəzməyə. Heç olmasa həyatımda Bircə dəfə bu küçələri sevgi ilə gəzməli idim. Bu mərəidən istədiyim yeganə hədiyyə olardı mənim üçün. Mənim köhnə, uzun bir plaşım var idi. Onu şkafdan çıxarıb mərəəyin çiyinə atdım. Bu plaşda o çox kiçik və şirin görünürdü. Kişi plaşında balaca bir qız. Qanadları da plaşın layları, zolaqlarının arasında itir-batır və heç nə bilmirdi. Gəl Mənimlə gəl. Sənə Bakını göstərəcəm. Onun əlindən tutub, əynimə qalın bir şey geyinib evdən çıxdıq. Qapını bağlayıb pilləkənləri enməyə başladıq. Biz aşağı enəndə lift yuxarı qalxırdı. Onun səsinindən Mələk biraz qorxmuşdu. Amma əlimdən tutduğundan inanırdı və güvənirdi mənə. Onu necə də sevirdim. Çox sevirdim. Danışmasaq da, anlaşmasaq da, sanki ötürürdü bir-birimizə bu cərəyanı, bu istini. Şəhərə çıxan kimi onun gözləri aydınlandı. Qəfəsə düşmüş quş kimi idi mənzildə. Səmaya baxır və əllərini açıb mənə ulduzları göstərirdi. Nə isə deməyə çalışır, gözləmə baxırdı. Sən deməli ulduzlardan gəlmisən? Deməli Cənnət də oralardadır. Və salla Allah sözünü işlədən an mələy ərimi daha möhkəm çıxdı və bağışlarını aşağı dikdi. Sanki çəkinirmiş kimi bu sözdən, ya tabe olurmuş kimi bir hiss var idi məndə. Sən Allahi görmüsən? Bu sualımı verəndə ilk dəfə mələk dil açdı və incə bir səslə təsdiqlədi. Bilmirəm o bunu hansı dil də dedi. Amma mən onu anladım. Bəlkə də bu heç bir dil deyildi. Sadəcə səs idi. Sadəcə incə bir səs. Biz ələlə dənizkənarı parkı gəzir, insanlara baxır, uşaqların velosiped sürməyini və topla oynamağını seyr edir, yavaş-yavaş park bulvarına doğru yönəldirdik. Mən üzərimizə olan baxışları hiss edirdim. Bütün kişilər ona baxırdı. Tərs baxışları ilə onun üzünü və bədən quruluşunu seyr edirdilər. Necə də qəribə idi. Şəhərin ən gözəl qızı ilə ələlə gəzmək. Yəqin onlar hamısı mənim yerimdə olmaq istəyirdilər. Bu mənə qəribə bir qürur hissi verir və mən xoşbəxtliyin kisiyə qurtumlarını dadırdım. Mələ ilə ələlə gəzən ilk kişi idim mən. Necə də qəribə bir hiss idi. Biz park buvvara qalxdıq və dənizə açılan mənzərə qarşısında əyləşib, insanların arasında süd içməyə başladıq. Mən də süd içirdim. Sadəcə ona görə özünü pis hiss eləməsin. Amma bilirdim ki, pis hiss eləməyəcək. Axı o insanların qonağı olmaq, utanmaq və çəkinməyin nə olduğunu bilmirdi. Ən sonunda bir mələk idi. O insanların qaydası ilə yaşamalı deyildi. Mən bol bol danışır və hardasa əmin idim ki, danışdıqlarımın hamısını başa düşür. Ona valideynlərimdən, böyük qardaşımdan, onun ailəsindən, mənim keçmiş sevgillərim və işimlərimdən danışır. Onunla dualarımı və ilahi sonsuzluğa yönəlmiş suallarımı müzakirə edirdim. Necə gözəl həmsöhbət idi deməlik. Heç nə demədən səni dinleyir. Bəlkə də onun üstünlüyü yerə bunda idi. Həsən onunla masada diqqətlə və təmkinlə dinləməyə bazarırdı. Mavi gözləri işıldayır və içərinin işıqlarından azza yaşıla və sarıya salırdı. Dudaqları əsir, mən danışarkən dodaqlarımın hərəkətlərini sanki təkrarlamağa çalışır və sonunda gülürdü. Ürəkdən gülürdü və onun güldüyü anlar incə şıltaq səsinə eşidə bilərdim. Bu görüş mənim yüzlərlə adi qızın sevgici ətrafından önəmli idi. Onun görüşündə heç bir alt məna, heç bir biclik, özünü göstərmə yox idi. Bu təmiz və içdən gələn bir görüş idi. Onun güldüyü anlar qonşu masalarda, qızları ilə gələn oğlanlar sanki dəli olur və gözlərini mələkdən çəkə bilmirdilər. Mən 3D filmə bilet alıb böyük popkorn götürdüm bəlkə də heç nə anlamayacaqdı filmdən. Amma ən azından səslənmə, görüntülər ona maraqlı gələ bilərdi. Amma gözlədiklərimdən heç birisi olmadı. Biz kinoteatra girəndən Mələk dayanmadan popkorun yeyir və sevinirdi. Mənim heç ağlıma gəlməzdik ki, təkcə süd içən Mələyin popkorundan xoşu gələ bilər. Filmdə başı ancaq popkorun yeməyə qarışmışdı. Heç filmə baxmır və kiçik kardon Ətirə baş alan kimi məni məcbur edirdi ki, tələsinə alıb qayıdım. Cəmaltdan üzr istəyə istəyə bəlkə 4 dəfə popkorn alıb qayıtmışdım. Film bitəndən sonra bir qabda alıb torbaya tökdüm ki, evdə ona sürpriz edeyim səhər. Axı sonuncu günümüz idi bu bizim yəqin ki. Bilirsən, sənin getməyini heç istəmirəm. Axı, axı, axı mən səni sevirəm. Ölçələsəm bilmirsən sevgilədir. Amma hisslərim var sənin də. Sən gülürsən, qucaqlaya bilirsən. Sənin baxışlarında bir işıq. Görəsən mənim dediklərimi anlayırsan? deyə ona baxırdım. O isə gülümsəyir və əlimi möhkəm sıxırdı. Mənim sevgidə bəxtim o qədər gətirməyib həyatım boyu. Həmişə ideal axtarmışam və sonda sən gəldin. Göydən düşdün mənə o vaxtın içinə. İndi isə özüm öz əllərimlə səni buraxıram. Yox, qovmuram. Heç ağlına verə gətirmə. Sadəcə sənə seçim verirəm. Azadlıq verirəm. Qanadın sağalıb, artıq səma uça biləcəksən. Və bil, bil ki, qalsan, geri qayıtsan, məni dünyanın ən xoşbaxt oğlanı edəcəksən. Amma bil ki, uçsan da səni göz yaşı yox, sevgi ilə xatırlayacaq. Səninlə keçirdiyim bu 2 həftəni həyatımın ən dəyərli anları hesab eləyəcəm. Sən mənim üçün çox dəyərlisən. Mələk, çox dəyərlisən. Evə doğru atdımladıcca səmada qar dənələri artır və sakit, küləksiz hava onları düz bir xəttlə yerə süzürdü. Necə gözəldir sarı lampaların ətrafındakı muncuq-muncuq qar dənələrinin rəqsi. Sanki ayrılık çarçları idi bu dənələr. İçimdən bir səs deyirdi ki, evə qayıtma. Mələyi buraxma. Qoro onu. Qaçırıt onu buralardan. Biz bloka çatanda onu bir daha bərk-bərk qucaqladım -bərk və dedim. Əgər bilsəydim ki, əgər 100% bilsəydim ki, mənə qarşı hislərin var. Ah, indi tam zamanı olardı səni öpməyin. Yox, əgər sabah uçacaqsa, qoy onun yaddaşında əhkəm iradəli bir oğlan kimi qalım. Zəif və sevgidən ağlını itirmiş biri kimi yox. Amma sözün əsir mənasında elə bu baş verirdi içimdə. Ağlama itirirdim. Onun gözəlliyi qarşısında diş çökmüş kimi idi ruhum. Qar getdikcə artır və mən soyuğu onun titrəyən əllərindən hiss edirdim. Doğrudan da heç ağlama gəlmirdi ki, ona verdiyim plaş çox nazik idi. Qonaq soyuq ola bilərdi. Bağışla, bağışla mələyim. Gəl qalxaq evə. Bəsdir daha burada qaldıq, deyib liftin düyməsini basdım. O yavaşca yuxarı qalxmağa başladı. Mavi gözlər o yana, bu yana baxır, nə üçün bu kiçik qutunun içinə girdiğimizi anlamağa çalışırdı. Evin qapısına yaxınlaşır və düşünürdüm ki, bu gecə onu narahat edə bilməyəcəm. Axı səhər onu uçuş gözləyir. Olduz daha doğru uz uzun bir səyahət. Onu narahat etmək və Mələk başlığına toxunmaq istəmirdim. Açarı kiridə saldım və vurmağa başlayanda açar tərəfəmmədi. Çox qəribə idi. Qapının kilidi sanki açıq idi. Elə belə onu məndən əvvəl açmışdılar. Gözlərim Mələğin gözləri ilə toqquşdu. O, mənim baxışlarımdakı narahatlığı hiss etdi. Gümüşü saçlarını üzündən yığıb mənə daha da diqqətlə baxdı ki, nə baş verdiyini 알sın. Mən isə qapını açmağa belə qorxur, yerimdən donub qalmışdım. Çünki artıq bilirdim nə baş verib. Bircə bacardığım qapını geriyə sıxmaq və içəridən qapını itəliib açmağa cəhd edən adamları bayıra buraxmağa çalışmaq idi. Sakitcə mələyə qıçıldadım. Qaç, qaç burdan. Bu sözləri deyirdim ki, Qapını içərikdən iki nəfər itələməyə başladı. Mən onların gücünə təb gətirməyib yerə yıxıldım. İçəridən spa kimi möhkəm və dolu iki polis işçisi çıxdı. Onlar qızın qolundan tutub mənə tərstəc -tərs baxdılar. Qoduğa bax. Bizim yolumuzu kəsirsən, hə? Onlar pilləşənləri əyməyə başladılar. Həmen mərəyə əllərindən almaq istəyəndə arxadan 2-3 nəfər mənə tutub evə tərəf çəkdi. Hər növbəti atdımla Mərəy məndən uzaqlaşır, yeçəpər polislərin ərində çabalayır və sonuncu sevgi və qorxu dolu baxışlarını mənə ağrılı bir yaddaş kimi əbədi tutulurdu. Məni içəri sürüyən çox möhkəm iki kişiyəri idi. Sonra mən anamı gördüm. Dəhlicə sürünür və anamın bayır qapısını bağladığını gördüm. Sonra üzümü çevirib məni içəri salan adamlara baxır. Bu mənim atam Təbii böyük olduğunu anlayırdım. Niyə? Niyə əslaflar? Alçaq adamlar, niyə? Mən sizə nə edənmişəm axı? Niyə? Onlar məni yatağa alır və atam mənə nə isə bir iynə vurur. Mən yavaşca halımı itirirəm və sərxoş halda çapalıyır, yataqdan qalxmağa çalışıram. Dilim çəkəlir və onları söyməyə davam edirəm. Buraxın mən əclaflar. Mən getməliyəm. Mələk Onu apardı polis. Polislər: Siz elədiz bunu. Siz onu xilas etməliyəm. Buraxın məni. Gecəpər polislər mələyin qolları nazərək onu aşağı sürükleyib patrul maşınına basırdılar. Onlar onun mələy olduğunu bilsəydilər belə bir an dayanmasdılar. Axı onlara yuxarıdan əmr gəlmişdi ki, filan evdən filan qızı gətirin. Onlar mələyi bəlkə sür Onu da danışmağa çalışırdılar. Ceyran, tərpəmə. Bir azdan səni buraxacağıq təməlliyə. <laughs> Öz səviyyəsiz zarafatları ilə sanki mənasız və ficiidansız həyatlarına bir işıq qatır, özlərinin sonuncu biz xoşbəxtli yalanı danışırdılar. Ya da doğrudan xoşbəxt idilər. Bu formada, bu qarın və bu topaboqlarla, bu cişkik qulaq və savatsız gözlərinin. Onlar qızı maşının arxa oturacağında aralarında əzəzə -əzə hansısa bir həbsxananın aşağı mərtəbəsindəki padvaya apardılar. Tezələ, ayaqların yoxdur sənin, deyib mələyi arxadan vura-vura həbsxanaya tərəf sürüşdürür, keçə qarınlarından sallanan köynəklərini, kəmərlərinin altına salmağa çalışırdılar. İt balasına bax. Qudurmuş, heç qorxmur. Nə baxırsan az? Özümüzə niyə baxırsan? deyib onu daha da möhkəmi tutulur və gürürdülər. Mərəyə çiynlərini qısıp üzünü gümüşü saçlarının altında gizlədir və qorxurdu. Görəsən bu insanlar onu hara aparır? Görəsən onun günahı nə idi ki, onunla bu cürə davranıbılar? Mərəyə incə qollarından yapışıp onu pilləklənlə aşağı endirdilər. Daha sonra Aşağıdakı növbətçi polisə biri pıçıldadı. Rəisin dediyi qızı gətirdik. Ağzını bağla. Heç kəsə quş buraxma. Sabah aparacaqlar bunu. İndi baş boş kameralardan birinə. Oldu rəytnan, baş üstə. Başqana etməli lazımdır. Heç nə. Gör bir şey-mi şey var cibində? Cavan polis mərəğin plaşının ciblərini yoxlayır. Qorxaq gözləri ca rütbəçi özündən böyüklərdən, ca da seçdiyi işdən və itirdiyi vicdanından utanaraq onun cibindən ancaq bir neçə oğuç pavqoran çıxara bildi. Bu nədir ə? Yaxşı bax, alt ciblərinə bax. Az utanmırsan? Ola rəli salsın alt ciblərə. Məniş onların üstünə baxır və bu işıqlı otaqda növbəti və iki kişə polis onun simasını yaxşı görə bilərdilər. Bu doğurdan da çox gözəl qadındı. Yaman şeysən ha. Nə isən rəisin? Nə edirsən? Amma Mərəç onları başa düşmür və iri məvfi göstəri ilə onlara diqqətlə baxır və dərindən nəfəs aldı. Kişiləri qolp özündən çıxarır və təəccübləndirirdi. Axı, niyə bu qız qorxmur? Niyə belə gözəldir? Və niyə ağlamır? Heç olmasa anazından danışmalıdır. Nəsə soruşmalı, ya onları söyməli yaha dərəmlidir. Qardaş, o bəlkə danışa bilmir. Ay qız, sənin dilin ağzın var? Danışa bilirsən? Tiqovariş Poroski. Bütün bu sözlərin də xeyir olmadığını görən 2 keşəf polis cavan növbətçiyə qızı kameraya basmasını deyirlər. Oğlan əlindəki qalın, ağır açarlarla dəhlizə çıxır. Bura psixxananın Məs heçs olunmayan, sadəcə qanundan kənar tutulan adamlar üçün nəzərdə tutulmuşdu. Son vaxtlar bu kameralar da boşalmışdı. Deyəsən insanlar daha narazı değildilər, yox da ki narazı olmaqdan qorxurdular. Büləkkəb şeylər baş verirdi şəhərdə. Amma Mərey, o bunları niyə bilsin axı? Yaxşı bir oğlanın yanından bu iki polisin əlinə necə düşdü? Onu niyə bura gətiriblər? Nə vaxt süd içə biləcək? Nə vaxt geriyə göylərə qayıda biləcək? Nə vaxt qanadı sağalacaq? Onlar mələyi kameraya basıb qapını arxadan bağladılar. Sonra öz söhbətlərinə davam edərək kameradan uzaqlaşdılar. Mələk gümüşü saçlarını arxaya darayıb puaşa büründü. Diqqətlə qaranlıq otağa baxdı. Dəmir yataqlarda qalın, köhnə, iyrənc döşək və gülsüz yığılmış bir yastıq var idi içəridə. Bir də kiçiyi barmaqlıqlı pəncərə. Məläk pəncərəyə yaxınlaşıb gözlərini səmaya qaldırdı. Burdan heç səma da görünmürdü. Bu yerin dibi idi. Barmaqlıq isə sadəcə həbsxananın rəislərinin maşınlarının təkərlərinə baxırdı. Çox keçmədi ki, yenidən uzun dəhlizdə xoşa gəlməz polislərin atdım səsləri eşidildi. Yox, bu polislər deyildi. Bu bir polis idi. O, içə keçəpərdən daha keçəsi və daha tərli istiyi idi. Onun qoxusunu Mələk uzaqdan hiss eliyib yatağın kənarına qısıldı. Polis açarı çıxarıb qapını yavaşca itəradi. Dəmir qapı içəriyə doğru açıldı. Daha sonra polis qapını içərədən bağladı. Mələyə tərəf yaxınlaşıb əlini belinə qoydu. Bura bax. Bunu özüm eləmək istəmirəm. Amma əgər cibində pul varsa, rabər. Bir gecə burada qalıb səhər gedəcəksən onsuz da. Elə eləmək ki, aramız dəysin. Yoxsa qoymayacağam səbaha burdan rahat çıxasan. Fuldan, telefondan nə var üstündə? Bu polis o birlərdən daha təcrübəli idi. O bilirdi ki, gecənin yarısı hansısa səgəsi rəis bölməyə basıb səyər öz evini aparacaqdsa, deməli bu sadəcə onun gözünə qaşgəran bir fahişə idi ya da əlli arvad. Nə fərqi? Rəis üçün öz arvadından başqa bütün qadınlar fahişə kimi bir şey idi. Və bu gecə o bu qızdan istifadə eləyə bilərdi. Məreyə onun baxışlarında köbədlüyü hiss edir və bu onu titrəstirirdi. Yiyəsiz pişik kimi aşağıdan yuxarı gözlərini qaldırır və başını çiyinlərinin arasında gizlədirdi. Boris sabahın gəlmədiyindən əsəbləşir və mələyəyə doğru yaxınlaşırdı. İçindən qəribə bir şəffəf hiss keçir, mələyin gözəl simasına baxır və anlıyırdı ki, qapı bağlı olduğundan heç kəs onun burada nə etdiyini bilməyəcək. Amma qəribə bir çaqqal qorxaqlığı da var idi içində. Mələyə yaxınlaşıb onu divara söykədi. "Bağ, özün məcbur elədin məni." deyib əli ilə onun plaşının düymələrini açdı. İndi yoxlayırıq səni. Görək üstündə pul var, ya yox. Həm də bu mənim borcumdur. Sənin üstündə silah da ola bilərdi, biz-biz gülümsədi. Onun görüşündən fahişəlik və qeyrətsizlik yağırdı. Mərəğin baxışları isə Dizonun gözlərinə tikilib, sanki suallarına cavab axtarırdı. Hansısısa yalnız mərəyə aid onun daxili suallarına cavab. Polis Əleno onun belinə Ordan da aşağıya ayaqlarına doğru sürtməyə başladı. Arvadı ilə uzun illər şəhvət tapa bilməyən bu porsuq gecənin bu vaxtına etirazdanır və getdikcə əlləri mərəyin daha dərin, daha yib yerlərinə toxunurdu. Susmaq razılıq əlamətidir deyə düşünən polisin hərəkətləri daha utanmaz və daha namussuzlaşır. Mərə isə artıq sıxılır və nə baş verdiyini anlaya bir məsədə Polisin çobadəlləri ondan yapışdıqca boğunu incidir və divara sıxılmış qanadındakı yara açılırdı. Polis iri pidi barmaqlarını mələğin incə göcərlayaqlarının arasına salmaq istəyən anda qarnı ilə mərəyə sıxıldı və divara sıxılan yaradan mərəyə sıçradı. Bu çox möhkəm ağrıdan onun bütün bədəni əsdi. Və ilk dəfə olaraq qışqırdı. Onun səsi bütün həpsxanaya yayıldı. Bütün tənha kameralara daxil olub geriyə polisin qulaqlarına sırıqıldı. Elə bu an polis mərəyi tərədi və onun əynindəki flaş yerə düşdü. Bundan sonra mələyin qanadları dar flaşdan qurtuldu və o, bəyaz qanadlarını tam açıb kəpənək kimi divarın küncündə uçmağa, çapalanmağa başladı. Böyük iri ağ qanadlar polisdən 2 dəfə böyük idi. Mərəy qorxur, vurnuxur, çabalayır və qanadları ixtiyarsız olaraq polisə dəyirdi. Polis gözlərini bəraldı, bu dəhşətli mənzərəyə baxır və ağzını bağlamağa çalışırdı. "Oy, belə, sənin anavı, sənin var yoxluğu" deyə bağırıb bununla O'Brien polisləri köməyə çağırırdı. Ovre polislər qapının arxasında dayanıb, qapını döyür və içərindəki porsuqa başa salmaq istəyirdilər ki, qapını içərədən bağlayıb. Mələk qorxur, polisə baxır, qanadlarını çırpır və əli ilə qanadından axılan qanı saxlamaq istəyirdi. Polis isə qorxusunun tumanına batılmışdı. Bir neçə dəqiqə əvvəl şəffafdan batmalı olacağı tumanı indi qorxudan batmışdı. Bəlkə də eyni anda hər iki cürə batmışdı. Onun da Allahi var idi, nə dini. Mələğin nə olduğunu anlaya bilsin. Onun bildiyi bircə şey var idi. Kəmərindən asılmış dəyənəyi qaldırıb mələğin çiyinə sırıxdı. Balaca qız sığas bu zərbədən diz üstə çöktü. Növbəti zərbə onun yaralı olmayan qanadına dəydi. Və üçüncü zərbəni üzünü qorumaq üçün açılan qollara vuran polisin kəməri qopdu. Şalvar ayenindən sürüşüb düşdü. Amma o dayanmadan mələyə zərbələr endirir və ünvanсыз var yox söyüşlərini mələyə tərəfə yaxdırırdı. Dəyənəyi ilə oyan buyana zərbələr endirərək qapıya yaxınlaşdı. Qapını açıp şalvarını qaldıra-qaldıra dostlarının arxasında gizləndi. Mənim ağzımı cıralar, bir də onun yanında girsəm. Mənim ağzıma zıralar. Bağlayın qapını. Bağlayın. Polislər Gözlərindən rütbəcə böyük bu polisin əynindən düşmüş şalvarı və nəcis də dolu tumanına baxır, özlərini görəməzliyə qoyurdular. Onların hisləri çoxdan ölmüşdü. Çiyinlərindəki ulduzlar altında gizlədirdilər ruhlarını. Hər ösmə gələndə artıq səhr açılmışdı. Onlar mənə nə vurmuşdularsa, çox tez hoşumu itirdim və bütün gecəni daş kimi yatdım. İndi isə səhrimi baş ağrısı və qardaşımın məsələləri ilə açırdım. Sən mənim balaca qardaşımsan. Məndən nümunə götürməkdən həmişə başını sibillərə saxırsan. Ata ilə ana getdilər. Amma mən işimi gücümə atıb burda sənə dayarı edirəm. Ayıb deyil. Gör nəça yaşım var. Özünü uşaq kimi aparırsan. Nə danışırsan sən? Sənin elə danışdığından xəbərim var. Xəbərin var, hər şeydən xəbərim var. Sənin mələyi tutmağından da, onu izlətməyindən də hələ pul qoyuram bir qırağa. Sən heç bilirsən, mələyi izlətdiyinə görə sənə neçə il iş düşür? İş düşür. Səninlə bağını itirmisən, qardaş. Hansı qanunda yazılıb ki, mələk tapan kimi polisləri çağıraq? Hə? Həm də sən nə bilirsən, onlar ona nə edəcəklər? Hansı oyunları başına açacaqlar? Sən onu niyə düşünürsən? Sən özünü düşün. Mən özümü düşünüm, sən özünü düşün, o özünü düşünsün. Biz özümüzü düşünək. Bəs kömək, bəs insanlıq, bəs ədalət başqalarını bəs kim düşünsün? Axmaq, qoyunlar də özlərini düşünsünlər. Nə ədalətə, ədalət çalmışsan? Ədalət Oturursan istəy evində, kim sağcından ölür küçədə? İndi get evi, saat, payla, kasıb küs, bullarına pullarını. Bu də ədalət? Qardaş, axı siz məni niyə aldatdınız? Niyə mənim yeganə ümidimi verdiniz polislərə? Nə haqlı? Ağallahov, biz ona heç kimə verməmişik. Atamızın yaxşı əlaqələri var, özün bilirsən. Şəhərin yarısının işi düşüb ona vaxtı ilə. Həkim adamdır, kim xəstələnmir ki? Nəzir alandan nazirə kimi hamı xəstələnir. Bax, atanın da əlaqələri böyükdür. Sənin yalğından ayrılan kimi o başladı gizli-gizli bu xəbəri yaymaya ki, dünya gözəli bir qız var. Göydən düşüb, ağ qanadlı, incəbelli. Sən də bizim varlı balalarımızı bilirsən də, eşşəkdən təyyarəyə qədər stilinlər, hər şey bunların olsun. Özləri bu xəbərin iynə, milçək kimi yağışıb bir-bir başladılar zəngirəməyə. Axırda ata onlardan biri ilə görüşüb satdı mələyi. Necə yana yəni satdı? Necə satdı Mələyi? Qaqa, Mələyi bir sən necə satdı ata? 250 min manata satdı, həyə. Heç nədən kimin əlinə bu qədər pul düşür ki, bizi 3-4 il qabağa atdı bu pul. Səni, məni, bizim ailəni. Mən onun gözlərinin içində baxıb onların dərinliyində birzə qram fitstan, birzə qram insanlığı axtarırdım. Tüm bədənim əsəbdən əsir və nə edəyəcəyimi bilmirdim. Sadəcə bilmirdim. Pəncərələrdən lopa-lopa qar dənələrinin havada fırlandığını seyr eləyir və gözlərimi yaşını silirdim. Onlar mərəyi sattdılar. Onlar dünyanın ən gözəl varlığını, təmiz və saf mərəyi sattdılar. Mənim müqəddəs valideynlərim, mənim toxunulmaz, hörmətli və sevimli valideynlərim pula görə Allahın Ən gözəl qallığını satdılar. Qar güclənir və o bir otaqdakı televizorun səsi mənə yeni xəbərlər gətirirdi. Bakıda güclü qar axıb və daha 3 gün qarın dayanmayacağı bildirilir. Əninizə qalın geyinin. Qaz sobalarından ehtiyatlı olun. Bu cür havada bir neçə rayonda qaz 1 saatlıq kəsilə bilər. Qardaşım pencəyini geyinib evdən bahıra çıxdı. Onun gedəcəyini çox arzuluyurdum. Amma təkcə getməyi ilə hər şey kaş bitə idi. Mən qapının arxadan bağlandığını eşitdim. Tez onun arxasınca qaçdım. Amma qapı bağlı idi. O məni öz evimdə dustaq etmişdi. Aç qapını. Qapını aç deyə bağırıb qapını döyməyə başladım. Sakitləş. Özünə gələn kimi qapını açacağam. Qal bir gün evdə. Özünə gəl. Əgədirsən Bizə sənin dəyərliklərin lazım deyil. Mən daha nə edəcəyimi bilmədən yeniləməyə başladım. Deməli sən valideynlərə görə o qozuların sözünə görə qardaşına xətt çəkməyə razısan? Qardaşım artıq illəşənləri tüşə-tüşə qışqırdı. Qozulara görə yox, amma 250 minə görə hə. İstəmirəm çıxım işləri pozasan. Bu onun sonuncu sözləri oldu. İndi mən evdə qalmışdım. Arxadan baxlı mənzilin yazığı bir sakini görürəm bir əşyası edim sanki. Mənim mələyimi satdılar. Onlar bunu necə bazarırlar? Necə insan olduqlarını da verdilər. Qar getdikcə külstənir və evlərdə qaz kəsilirdi. Bakı sakinləri məcburi yeməkləri qızdırıcı sobalarda bişirir. Labsal alışqan kişilər iri çəkmələrini geyinib bazardan qaz balını alırdılar. Qar bütün yolları örtmüşdü. Küçədən keçənlər işini gücünə atıb sürüşkən yollarda fırfıra kimi fırlanan maşınlara tamaşa edir, telefonlara çəkirdilər. Çörəyin qiyməti 20 qəpiyə başlamışdı. Bakı Hava Limanı işləmirdi. ANS, İctimai TV, AzTV qardan danışır. Meteoroloqlar, meteoroloqlar O, o qədər də yaxşı bilmədiyimiz onlarla alim və ellişlərdə qarın kənd təsərrüfatına faydalarını saydılar. Çox qəribə idi Bakı. Ağ paltara bürünmüş bir şəhər. Qara kostyumlar, qara plaş və paltoları almağa öyrəşən millət də elə bil məcburi qar dənələri ilə ağarır, sanki Allah öz fırtınası ilə bu qara millətə daha ağ, daha təmiz olmağa çəkirdi. Amma hər səhər günəş çıxır və qara əridir. Yollarda ilişib qalan piyadalar yenidən əvvəlki qara vəziyyətinə alırdı. Amma bu dəfə qara şalvalar, yox, qara və palçıqlı şalvalar da gəzirdi meydanlarda. Antenalar zəifliyir, bir çox mənzildə televizorun təpəsindən sırpılan qafazlar eşidilirdi. Oğlan uşaqları küçədən keçən qızlara qar yedizdirir və bununla öz sevgilərini bildirirdilər. Ama ən qəribəsi də odur ki, elə həmin qızlar da illər sonra həmin oğlanlarla evdənirdilər. Sadəcə həmin qızlara yox, başqa qızlara da qarı yedizdirən oğlanlarla. Beləcə onlar yeni oğlanları qarı yedizdirməyən oğlan biri bilib sevir. Oğlanlar da bu qızları onlardan əvvəl heç bir oğlanın əlindən qarıya yeməyən qız bilib evlənirdilər. Mən nə sə etməli idim? Mələyi necə səsə filas etməli idi. Mələk möhkəm bir səsə yuxurdan ayıldı. Soyuq kamerada kiçik barmaqlıqlardan qarda nələri içəri girir, bir neçə dəfə dövr edib yerə düşür və əriyirdilər. Ərimiş qarda nələrindən mələyin qarşısında kiçik bir gölməçə yaranmışdı. Şaxta qanadlarını hopur, yarası sızıldayırdı. Kameranın qabağında iki nəfər söhbət edir və silahları hazırlayırdılar. Mələk bu səslər yeni idi. O nə tapanca görmüşdü, nə dəyənək, nə hər hansı bir silah. Onun gəldiyi dünyada silah və zülüm olmurdu. Qorxaq gözlərini qapıya dayayıb dərindən nəfəs aldı. İçindən bir səs deyirdi ki, bu həmin oğlandı. Onun yarasını salyan, onu qoruyan və ona sevici ilə baxan oğlan. İndizə gəlib onu bu çirkli və sayoq yerdən xilas eləyəcək kirpiçləri getdikcə ağarır və gözləri qəribə bir rəng çalarları alırdı. Sanki kirpiçləri fəsillərdən havadan asılı olaraq qahqonur, qəh gümüşü, qəh bəmbəyaz rəngə boyanırdı. Kameranın qapısı açıldı və içəriyə enli, çobut sifətli bir cavan oğlan daxil oldu. Baxışlarında qəribə qorxaqlıq, alçaqlıq, hardasa biclik var idi. Enli möhkəm Amma daxilində qorxaq və tamaşkar birinə bənziyiydi. Diqqətlə mərəyə baxır və ağzı sulanırdı. Yanındakı can güdənləri idi. Hiss olunurdu ki, həyatda bircə maratıdöz alın təri ilə qazanmayan, amma çox adamın alınını tərələməyə məcbur edən atasının, ya dayısının, yanasının ya hesabına bu qədər hörmət və qüdrət qazanmış insanlardan idi. Vah-vah-vah, buna baxın ey, nə qəlibə gözəldi. Eh onun danışığında ləhcə və qəribə ahənglər var idi. Mələk onun dediklərini anlamasa da, bu ahəng, bu müraciət və bu ağız dolusu açılan səviyyəsiz gürüş mələkdə qorxu və kədər yaradırdı. Onlar mələyə yaxınlaşıb onun qanadlarına uzaqdan toxunur və hırldayırdılar. Hiss olunurdu ki, bu başı boş can güdənlərlə onların rəisləri arasında heç bir mədəni Sehni mənəvi fərq yoxdur. Çox qəlibə bir məkanda hiss eləyir də özünü mələk. Can güdənləri qoruyan can güdənlər və eyni zamanda öz can güdənlərini qoruyan böyük can güdən. Görəsən bu insanlar mələği hara aparacaqdılar? Görəsən onların məqsədi və arzusu nə idi? Ayə, dimən qalxdım üstə. Gətirərsiz bunu. Basın maşına. Evə gedəcəyəm can güdənlər mələyə yaxınlaşıb onun incə qollarından yapışdılar. Mələk dünənki dəyərlərin ağrısından anlamışdı ki, onlara qarşı çıxmağın heç bir mənası yoxdur. Onlar istədiklərini edəydilər və həmişə edəcəklər. Axı mələk burada tək idi. Onun kimilər bu yerdə yox idi. Ona görə azdıq təhqir etdiyi üçün susmalı və baş əyməlidir. Belə beləcə də oldu. Onlar mələyin qollarından yapışıb onu türmə boyu sürüyə sürüyə apardılar. Digər kameralardan yazıq adamlar mələyə baxır və bu onların uzun illik həyatlarında, türmə həyatlarında ən təmiz və ən gözəl xatirəyə çevrilirdi. Axı uzun illər sonra onlar yeni gəlmiş dustaqlara cavanlıq illərində bir dəfə dəmir barmaqlıqların arasından mələk gördüklərini deyəcəklər. Savanın dustaqlar da qozaların burada illər boyu dəri olub ağıllarını itirəcəklərini düşünəcək. Mələğin qolları iri, möhkəm kişi qaynaqlarında ağrıyır, gəzdikcə ayaqlarındakı dəyənə ağrıları təzələndirdi. Onu binadan çıxarıb qara bir furqona tərəf apardılar. Sonra həmin furqunun arxa qapısını açıb içəriyə tulladılar. Bir neçə dəqiqə Mələk qaranlıqda qalır və nə baş verdiyini anlamadı. Biranlıq bu qara furğun ona popkorun olan oğlanı və onunla liftə minməsini xatırlatdı. Biranlıq düşündü ki, yenidən tanış mənzilin iliq döşəmələrinə ayağını basıb evə girəcək. Qaldığı otaqda uzanıb pəncərədən yaxın qara baxacaq. Və yarası sağalandan sonra həmin oğlanı qucağına alıb uçacaq buralardan. Ona öz dünyasını öz dünyasının sakinlərini göstərəcək. Yuxarıdakılara bu yaxşı oğlan haqqında xəbər verəcək. Amma bu qara qutu yavaş-yavaş silklənməyə -yavaş başladı. Mələk içində oyan, bu yana çevrilir. Yaralı qanadları bu qara qutunun divarlarına dəydikcə furqunun içində ağ lərəklər tökülür, mələk isə qorxur. Dərindən nəfəs alır və inildəyirdi. Onu hara aparırlar? Onlar nə istəyirlər bu adamlar? Qapılar açılanda Mərəy artıq hansızaq qapalı bir yerdə idi. Can gülənlər Mərəyi furqundan düşürüb qaraşın içindən villaya qalxan pilləşənlərə yönəlddilər. Pilləşənləri qalxaraq ikinci mərtəbədə bir yataq otağının bahalı qoz ağacından düzəldilmiş qapısını döydülər. Qapını həmin kobod sifətli və süni girişdə oğlanlaşdı. Onun hardası 30-a yaxın yaşlı olardı. Amma bayaqcı pencəyə əynindən çıxarmış, və azda şişmiş qarnı, o qədər də enli olmayan çiyinləri onun yaşını biraz da çoxaldır və ona qəribə bir uşaq simalı, amma qoca bədənli bir görünüş verirdi. Bu yataq otağı idi. İçəridə çoxlu qızılı heykəllər, böyük güzgü və otağın daxilində ayrıca hamam otağı var idi. Bu otağın özü Mələyin ilk dəfə düşdüyü evin bütün otaqlarından 2 dəfə, bəlkə də 3 dəfə böyük idi. Amma ordakı isti, ordakı sevgi sanki bu divarlardan içəriyə keçə bilmir və bu divarların içi pul ərisdiyi və fahişəliyi qoxoyurdu. Oğlan can güdənlərə göz vurub qapını onların üzünə bağladı. Amma mələyi içəriyə salmışdı. Ona diqqətlə baxır və gülümsəyirdi. Yaşaq otağının qırağında kokein və bir neçə şüşə şərab var idi. Oğlan həm içkili, həm hallı idi. Mərəkə baxır və dilinin ucunda nə isə sözləri fırladır, heçcür ağzından bayıra çıxara bilmirdi. Mərək təzə evinə baxır, heçnə anlaya bilmirdi. Onun təmiz və saxf ruhunda insanlara qarşı nifrət olmadığından, o da bu oğlana nifrət edə bilmirdi. Sadəcə baxır və mavi gözlərinin parıltısı oğlanın ağlını başından çıxarırdı. Bu onun indiyə kimi yatdığı bütün fahişələrdən gözəl idi. Axı onun atası böyük bir şirkətin prezidenti idi. Uzun əllərdir vəsifətə olan atası milyonları bu evdə onun seifində idi və Ərköyün oğlana da bütün oyuncaqlar alınırdı. Təki bu narkotikdən əl çəksin. Məreyə diqqətlə baxır. Vətəninə tüfrə bilmədiyin sözlər yavaş-yavaş ağzından çıxmağa başlayırdı. Səriməri almışam, bilirsən, dedilər qiymətli, bi, mən aldım. Məndə pul çoxdur. Amma yaman şeysənsən, balamsan mənim, balam. Bu sözlərlə o mənəyə yaxınlaşıb onun əynindəki paltarı yavaş-yavaş çıxarmağa başladı. O bunu vəhşicəsinə edir, onun yaralarını düşünmürdü. Ona ancaq qadın bədəni lazımdı. O, insanlığını çoxdan itirmişdi. Çoxdan itirmişdi ki, insanları mələklərdən ayıra bilsin. İndi onun üçün bütün qadınlar ayaqlarının arası, bütün kişilər isə qafasının altı idi. Onun üçün insanlar və məfhumlar hamısı şəffaf və qüdrət istəyinin altında qalmış lazımsız hissəciklər idi. Mələyin əynindəki Bütün paltarları çıxarandan sonra onun sinəsinə əl vurmağa başladı. Mələy dünyanın ən gözəl qadını olsa da, bu sanki Azərbaycanlı məmurun oğluna təsir edəmir. O etirazlana bilmirdi. Bunu pazarmadığını görür, şarab şüşəsini boğazına çəkir və yerə atır. Sonra yenidən kokain qəbul edib Mələyə yaxınlaşır. Onun ayaqlarının arasını yenir və öpməyə başlayır. Amma yenə heç bir hissiyat oyanmır. İsti və narkotik onda bütün insani istərilməyə verəmiş, mərə isə baş verdiyini anlamadan istifadə olunduğunu başa düşmədən bu yazıq bədənə və onun çəkdiyi əzablara tamaşa edir. Oğlan öz öz əli ilə özünü etirazlandırmağa çalışır. Ağzı köpüklənir, yenidən şərab içir, başını mərəənin ayaqları arasında sıxıb onu yatağa itəliyir və bağıra-bağra üstünə uzanırdı. Mələk bu ağır və iyrənc kişinin altında qanadlarını əzə-əzə sızıldayır, çapalayır, qanadlarını yumşaq yataqdan ayırıb çırpmağa çalışır. Hörümcək toruna düşmüş çəpənə kimi vurulur. Oğlan isə bar gücü ilə əllini tərpədərək özünü ətirastandırır və bu onda yavaş-yavaş alınmağa başlayır. Mələğin dodaqlarını dişləyir, onun mavi gözlərini öpür və bu an uzaqdan əzan səsi eşidilirdi. Yatağın cırıltısı, mələğin əzabları və yəcəpər vicdansız sərxoşun ahları əzanın səsinə qarışırdı. Pəncərələrdən qar bütün mənzərəni köhnə film kadrlarındakı toz kimi örtür, qar getdikcə güclənir və dayanmaq bilmir. Qardaş, sənin buna ehtiyarın yoxdur. Eşitirsən, mən uşaq deyirəm ki, mən evdə bağlayasan. Tüpürüm sənə də, bu ailəyə də, bu evə də. Mən gedirəm. Hara gedirsən? deyə qardaşım ayağa qalxdı. Gedirəm Mələyə axtarmağa. Sənin köməyin olsa da, olmasa da mən onu tapacağam. Nifrət edirəm sizə, pul əristləri, vicdan oğruları. Nifrət edirəm sizə. Qardaşım mənə baxır və anlayırdı ki, məni saxlaya bilməyəcək. Ayırda qarlı, şaxtalı külək və ildaydı. Mənim barmaqlarım donurdu. Hara gedəcəyimi bilmədən evin qapısını Sürpüb çıxmışdım. Küçələrdə doğrudan da qiyamət idi. Adamlar isti paltarlarla bürünüb, bücüşə-bücüşə atdımlıyır, avtobusda sürüşür və yol polisləri bوقlarını, maşınlarının mikrofonuna sürtüb çiçniyirdilər. Hava çox qaranlıq idi. Hər axşam təzə düşsə də hava qaralmışdı. İlk taksini tutub evə yollandım. Atamla anam, onları öldürəs olsam da cavab alacaqdım. Onların haqqları çatmırdı mənə bunu etməyə. Və əgər valideynlər müqəddəsliyini içirirsə, niyə onlara hörmət etməliyəm ki? Allahın təmiz varlığı, müqəddəs mərəyi pula satan valideynlərim. Əzizə faldeynlərim. Qapını döymədən öz açarımı çəkdə saldım. Yavaşca dəstəyi burub içəri girdim. Yenə anamla atam oturub başqalarını müzakirə edir və neçə dost ailədən vallı olduqlarını hesablamğa çalışırdılar. Mən ayaqqabı ilə otağa girib anamın kreditdə aldığı bahalı xalçanın üstündə dayandım. Diqqətlə onların gözünün içinə baxdım. Baxın mənə. Sizə heç bir pisli yerəmək istəmirəm. Mənə mələyiq kimi satdığınızı deyin və bir də mənə heç vaxt görməyəcəksiz. Atam qaşlarını çatıb yerində vuruluxdur. Bu nə danışıqdır? Sən ananla atanla danışırsan? Hörmət elə. Siz dünən mənim anamla atam olmaqdan öz xoşunuza çıxdınız. Siz artıq alverçilərsiz, həm də oğru alverçilər. Mənim əseblərim gərilmişdi. Artıq hər şey hazır idi. Mənim uzun illər yığıb topladığım bütün sinirlər bu gecə partlayacaqdı. Onlar özlərinə bunu etmişdilər. Mən sizdən heç nə istəmirəm. Mənə məndən aldığınızı verin. Nə ünvanı deyin. Onu hara göndərdiyiniz ünvanı. Mən bilirəm onu satmısınız. Bilirəm onu kiməsə satmısınız. Mənə sadəcə bunu deyin və söz verirəm, bir də heç vaxt sizin xoşbaxtlığınıza burnumu soxmayacağam. Öz qırılmış millətinizlə, öz qırılmış adətlərinizlə xoşbəxt qalasınız siz. Amma mənim mələğimi mənə qaytarın. Atam ayağa qalxıb gürümseyərək Mən xüsusi bir nifrət dolu baxışla yaxınlaşdı. Ağlını başnayaq. Biz bunu sənin yaxşılığın üçün etdik. Onsuz da axır evvel kimsə xəbər tutacaqdı ki, mələyi bütün dünyadan gizlədirsən. Sənə bilirsən, onsuz cəza görəcəkti. Bunu bilsəydilər, biz sadəcə səni də, mələyi də xilas etdik. Xilas etdiniz? Siz doğrudan da kimsə xilas edə bilərsiniz. Atam, əyini Həşim xəlatına sürtüb dedi: "Bala, biz gündə neçə adamı xilas edirik? Sənin xəbərin yoxdur." Ata: "Mənim xəbərim var. Siz necə xilas edirsiniz? Bu gününü xilas etmək üçün onun gələcəyini əlindən alırsınız. Yarımçıq dərmanlarla xəstələri lap pis vəziyyətə salırsınız ki, daimi müştəri olsunlar. Mən bilirəm sizin sistem necə işləyir. Məreyi necə xilas etmisiniz ki, onu polislərə apardı?" Onu çox vağlı bir adama satmışıq. Onun qeyyinə yaxşı qalacaqlar. Kimə? Bunun sənə daxil yoxdur. Kəssəsini yerini bil. Sən bizim çörəyi yemisən. Haram eləyəcək sənə. Haram çörəyin nəyinə haram eləyəcəksiniz? deyib atamın masasına yaxınlaşıb onun telefonunu götürdüm. Bu hayasızlıq olsa da onun nömrələrinin içində son günlər ən çox danışdığı nömrələri tapdım. Bu nömrə açsız idi ə bahalı nömrə idi. Mən çox asan anladım ki, bu həmin varlı şəxsdir. Deməli, mələy ondadır. Bu nömrəm əzbərləyib evdən çıxdı. Artıq atama, anama deyəsi sözüm qalmamışdı. Yəqin ki, bu mənim evdən son çıxışım olacaqdı. Bəlkə də biz qan qohumu idik, amma ruhum düşmən idi onlarla. Mən onların bir hissəsi değildim artıq.